Nəriman Nərimanov metrosu yaxınlığında 5-6 dəqiqə piyada məsafədə 16 mərtəbəli binanın 7-ci mərtəbəsində 73 kvadrat 2 otaqdan 3 otağa düzəlmə tam əşyalı, texnikalı, yeni təmirli mənzilimiz satışa çıxdı. Gəlin sizə proyekti göstərim, sonra qayıdarım. Ümumi mənzili göstərəcəm sizə. Giriş qapısı dəyişdirilib, ən keyfiyyətli giriş qapısından istifadə olunub və çöl tərəfdən də gözəl bəzədilib. Ümumi sanitar qovşağı, birinci yataq otağımız, bu tərəfdən də göstərək zəhmət olmasa. İkinci yataq otağımız, qonaq otağı və qarşısında studiya mətbəxi var. Xol hissəsi, lazer kəsim qranitlər, pollar isti pol. Patolog işləmələrimizdə var, spot, gizli işıq, lüstrlar tam asılı vəziyyətdə. Girən kimi üzbəüz belə bir açarlığımız qoyulub, güzgü, yanları led işıqlar və daraq işləmələrdən istifadə olunub. Mənzildə ümumiyyətlə abo işləməsi yoxdur. Hamısı qumlu boyalar, məxmər boyalar və venesiyanka boyalardan istifadə olunub. Ümumi elektrik burada cəmlənib, mənzilə daxil olan damafon sistemimiz və internet sistemi burada cəmlənib. Mənzildə istifadə olunan elektrik qutuları hamısı orijinal Panasonic'dir. Qol hissəsindən bu qədər. Gəlin qonaq otağına. Gəlin mətbəxdən danışım, sonra qonaq otağına qayıdarıq. Studiya şəkildə qonaq otağının başında belə bir mətbəximiz yığılıb, üstü tökmə mərmər, sinəliklər mərmər və bütün tavoy texnika nə lazımdırsa hamısı düzgün quraşdırılıb. Soyuducu, sobalar, qaz peti, aspirator, moydadır. Deməli, burada harda qoyulub? Hə. Paltar yuyan hamısı düzgün yerləşdirilib. Bütün tavoy texnika nə lazımdırsa hamısı düzgün yerləşdirilib. Buranın da polları qranit və isti döşəmə. Qaydağın qonaq hissəsinin, qonaq otağının bu hissəsinə yumşaq dəstlər, arxası lepki işləmələr, daraq işləmələr və buralar. Üzbəüz TV stendimiz. Televizor tam asılı vəziyyətdə, TV stand yığılıb. Yəni daraq işləmələr, güzgü işləmələr, divarlar tam məxmər boyadı. Patolog işləmələrimizdə var. Lüstr, spotlar, gizli işıqlar tam asılı vəziyyətdə. Burada belə bir 4 nəfərlik masamız var, gözəl tablolarımız və bütün otaqlar da daxil olmaqla qonaq otağında da AUX markalı kondisionerlərimiz yerləşdirilib. Qonaq otağının tam yanında uşaq yataq otağı. Uşaq yataq otağı deyəndə ki, əsas yataq otağı kimi də istifadə edə bilərsiniz. Çünki böyük ölçülü yumşaq dəst, yəni taxt qoyulub. Arxası parça işləmələr, üzbəüz televizor, TV stand, belə bir make-upımız qoyulub burada. AUX markalı kondisioner öz yerində, lüstr spotlar, gizli işıqlar hamısı asılı vəziyyətdə. Taxtın arxası qeyd elədim, parça işləmələr və divar içi. Zəhmət olmasa bu tərəfdən göstərək. Qardırob mebelindən istifadə olunub, yanı bunların tikilir. Yəni mebel burada kip qalır, tərpənmir. Belə tavan hündürlüyünə kimi belə bir qardırob mebelimiz yığılıb. Bahalı keyfiyyətli qapılardan istifadə olunub. Hamısı maşın kraskası ilə işlənmiş və keyfiyyətli maqnit puskalardan istifadə olunub. Ürəkaçan gözəl bir mənzildir və əsas yataq otağı mən deyərdim buradır. Bu yataq otağı o birisindən çox böyükdür. Yumşaq dəstlərimiz hamısı yerləşdirilib. Pollar hazır laklı, bambuk, parket, böyük ölçülü belə bir taxtımız qoyulub, arxası parça işləmələr, orta güzgü işləmələr, yanlar güzgü işləmələr, tumbalar, taxt üstü buralar, make-up burada qoyulub, güzgü və arxası yenə gizli işıqlarla, AUX markalı kondisioner öz yerində, patlok işləmələrimiz də var. Lüstr, gizli işıq və spotlar hamısı çox işıqlı mənzildir. Və gəlin bu yataq otağının bu tərəfdən də göstərim sizə. Qardırob mebeli burada yerləşdirilib yenə də. Yanı tikilib mebel tam kip burada dayanıb, tavan hündürlüyünə kimi yanları şüşə işləmələr, led işıqlar və ortası qapalı. Gəlin davam eləyək gəzək mənzilimizi. Və bu mənzilə aid olan ümumi sanitar qovşağı. Fərqli teksturada qranitlər, pollar, isti pol. Üzbəüz moydadırımız yanıb, işıqlı güzgü, sağ tərəfdə quruducu, divarçı unitazdan istifadə olunub. Deməli, gözəl burada rəflərimiz yığılıb və geniş də bir duş kabin hissə qalıb. Ki, rahat, tam geniş, rahat hərəkət edə biləcəyiniz spotlar, havalandırma sistemi, buranın da polları isti döşəmədir. Və belə dəyərli izləyicilər, bu mənzil barədə ümumi məlumat verim sizə. Mənzil yerləşir Nəriman Nərimanov metrosuna 5-6 dəqiqə piyada məsafədə 16 mərtəbəli gözəl bir kompleksdir. 7-ci mərtəbəsində 73 kvadrat 2 otaqdan 3 otağa düzəlmə, tam əşyalı, texnikalı, tam dolu mənzil. Bu mənzilin start olaraq qiyməti 348 min manatdır. Real alıcılar əlbəttə ki, endirim var. Gəlin ev sahibi ilə sizi görüşdürüm. Növbəti çəkilişlərimizdə görüşərik. Sağ olun.